bura. Hə. Ay, yaxşı şirin. Haradasan? Mən burada ancaq qatalıya nətər gəlim mən. Abayda yavar, nətər gəlim mən. Bezin pulumu verirsem, gel sen bezin pulumu ver. Gönderirim uşağlarını. He yaxşı, gönder, amma attım bezin. Bunu da yola verdi, amma at buradan kazanıq. Görək, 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 nə deyilsin. He, bilirəm. He, şeydə, 3 saat bunu bana gözləyəm. 3 saat bunu gözləyəm. Bağlandı. Gel. Gel çocuklar.
Hadi sen gel buraya. Hey kedef Temel. Şöyle ne gidiyorsan bana. Şaşırdı.
Çəkirəm bu tərəfə qırağa. Çəkdim bu tərəfə qırağa saxladım. Qırağa, sağ. Düş. Bas, düş. Çəkirəm. Bu da Şirinin evi. Din dan dan din dan dan. Evsiz gələndə hazır dəmir metal zad var da burada, hə. Dəmir metal zad. Quruşqalarım var, hə. Sən toğlama nə? Mən toğlama nə? Kim oğlu və toğlama? Sən, evsiz gələndə burada hər şey var da satırı, alırıq, hə. Əsasdakı burada şüşələr zad var, reklamda, reklamda. Gəlin, alın, gəlin, alın. Üstündə nə verirlər, görürüz, hə. Uşaqlarına üstündə bu banka hədiyyətdə turşu zad qoysan içində. Əla olur, əla, hə. Hə, siz gəlin, gəlin, alın. Sən mağa çəksən. Sən bu, indi internetdə gedər, gedər. Reklamı da, mənim şüşələrimin reklamı gedər. Bax, siz, bax, bu şüşələr, bu şüşələr. Çox əla şüşələrdir. Üstünə bilə daş dəyən kimi sınır. Görürsünüz, başqa şüşələr sınmır, bu sınır. Bu, onun üçündür ki. Bu, onun üçün fərqlidir ki, tez sınır da, tez sınır. Eysən, adam pislik demir də, sınana qədər də, rahat sınır da, hə. Rahat sınır, bura məsəl ki, bura mən sındırmışam, bura məsəl ki, 5 dəqiqə sınır, görsünüz, əladır bura. Hələ, 5 dəqiqə bulmuşam, sındırmışam bunu. Bu, çəkin, qoyun internetdə, qəşən sınır. Ay, qardaş, salam, mələkdir, mən də bir dədə axsaq qaldım, azı dəqiqə bugün. Onun da şüşəsi sınmışdı, keçən dəfə o üçün. Sən möcüzət də, möcüzət, bir şey istəyir adam, möcüzət. Möcüzə zatdır, falan deyək, sən burada nə işlə məşğul olsan. Burada elə bir şişə səxildir, burada şişə səxildir, şişə zat cəhətlərdir. Mənə onda bu şişədən bir 10 santimetr təsvir. Bu, yaxşı şişədir, ha. Bir dənə daş vuran kimi sınır, bildiyin yaxşı şişədir. Bütün şişələr daş vuran kimi sınır, yaxda... Yox, yox, buna yüngül daş vurursan, buna yüngül daş vurursan, məsələn. Bax, orada şişə var, vurun qoy. Gördün nə şüşə sındı, gördün? Gördün, bunlar sadə şüşədir, sadə şüşədir. Tez sınır. Mən də bir nəfəri sındırıram. Qoy sınsın, lazım deyil mi? Dəb dəb qıraq. Mənə biraz qalın şüşədə, bu sınmaz, bax bu qalındır. Sən gəl, mən sənə biraz nazik verim. Lab barmağı dəyən kimi sınsın. Kreativ nə olar da, heç kimin evində yoxdur, sənin evində yoxdur. İstəməyə mən onu, oradakı taxtana da. Sən gəl, olan satıram, satıram. Mən burada elə bir ki, əl üzgən zor satıram, kreativ nə deyilə aynı. Burada toqca satıram, toqca. Burada üşüyə səxədir, üşüyə səxəndə toqca satıram. Ayaqlarına qatmışam burada, sən də laf burada. Buna kutlan qatı səxmişam, burada damlar ə. Ə, damdır da, damdır. Qoy başıma yalnız tökülməsin. Ə, dədə, güzəl, bax, bir yət çıxın. Sən, bu zaqatala da axı təkər istəyirsən, çoxdur o təkər. Təkər, mən də orada təkər satıram, qatmışam. Bu üşüyə səxəndə axı təkər satırlar, hə, hə. Qatmışam hamısını. İstəyəm bilən maşınına verim, apaq, hə, hə. 06, 06, maşın təkərdir. Deyirəm, sən maşın təkərdir, ağzına, ağzına gələn dağışlar, tupu, tupu. Hə, hazır, məlim, hər şey hazırdır, çox sağ ol. İndi mənə bir dənə şişə ver, bir də açar, xalakam. Şişə, bir də açar. Sən, gəl, mən sənə, bulaq. Mənə olaq pulsuz verə bilərsən. Mən sənə olaq pulsuz verəyim. Burada tupozat görmüşsən, tupozat görmüşsən burada. Yaxşı, yaxşı, verəm. Yox, tupozat görmüşsən, ayıf da, biz qovunmaq. Ayıf da, gəl, iki dənə şişə verin, iki dənə də taxta rezin verin, bax, bax. Əla, sən dedin ki, onda mən olaq pulsuz verin üstündə. Sən bir də burada fəday bağlı verə çıxan da, zaqatalan girişində. Oraya gedin, oraya gedin, mənim tükənim var orada, oradan da alışveriş elədən pulsuz. Yaxşı, gəl, gedək, gəl. Sən, bizdə kreativ nə deyə aldı, bax, elə tükənlər var ki, orada mal alırsan, bonus gəlir. Bizdə malı pulsuz alırsan, bonus gəlir, əla. Bizdə malı alırsan, elə bonus gəlir, pulsuz bonus. Yaxşı, yaxşı, fəlakət mədim. Gel sən oradan pulsuz mallar alırsan, mən də pul qazanım, sən də, əla Sağ olun. Dostların zədə olsa çağır buraya gəlsin. Ayşəmin, bir dənə də sənin məsləhət verim. O yandakı tupoy var, şökür. O yanda gəlsin. Əsas məsləhətim budur, yaxşı. Mən bu şişəni yıxıb atmadama. Sən gək köməkliyin başa. Mən çalxı getirəm.
Çağır, çağır, gəl köməkliyim sözü. Ya bu Şirinə də zəng edeyim deyim, axsaqqal qonaqlıq verir. Alo, ay Şirin, götürən kimi telefonu 3 uşağının səsi də gəlir bura. Dördüncü, ay yaxşı, ay Şirin, bugünlər axsaqqal qonaqlıq verir. Həm 39 illiydi maşinlikliyinin, həm də 69 yaşı olur. Gələrsən ac günün axşam, qonaqlıqdır. İşini sonra həll edirik. Bir yeyə işə, canımıza can gəl, qüvvət gəlsin, sonra həll edirik. Şirin, bir də oradan mənə pul qalacaq, bana 500 al oldu ya. Onu min edeyim biləsən. Yaxşı, 500 mənim, 500 kəmini. Bölərik arada. Yaxşı, sağ ol. Bu işdə həll olundu, aqsaqqal da aldatmaq qalıb Şirinin boynuna. Mən Şirini aldatdım. İndi də mən... Ay, sana gəl. Fəla gəl, gəl çıx da, hərdə qaldı bu gəz. Açdım bunu. Üstündə yazılmış 250 manat. Üstündə yazılmış 250 manat borcu var. Bu gizgədən olsun. 250 manat borcu var. Götürün bir. Bunların qiyməti yaşlı bazarda 300-350 manatdır. Aparın. Hara qoyun. Hansızdır gizgədən? Əlimdə götürürəm, bir şey orada yaxın. Faladın. Harada qaldı bu giz? Rəngi tökülür. Burada yaxşı mallar var. Hansı istəyirsən alaparda alapar. Yaxşı emosiyalarım var. Sonra burada yağın var, benzin var. Hansı istəyirsən götür. Buranı mən pulsuz verərsən. Buranı mən pulsuz. Qoxumaq axı. Biz buranı mən pulsuz ver. Yaxşı, orada gel pisirəm. Mən bəs harada qalım. Mən bəs harada. Sən gel Fədər bağında qaldı. O cür gözəl meyvə tərəvəzi var. Sən biraz bu çəkinin Fədər bağından arenda vermişəm də, arenda pul qazanım da, işləyən obyektlərcəl açıram. Yaxşı da, sənə mən 100 manat verirəm, buranı versən mən. Yox, yox, yox. 200. Yox, satılmır, bura satılmır. Yaxşı, orada bilirəm, mən çarxı alıram. Mən sənə sual verim. Bu malı içəyə bilərsən. Satılmır, orada gəl, gəl. Yox, çox verəm, mən pulu verim, mən pulu verim. Bu malı içəyə bilərsən. Heç nişəyə də vermirəm, nəsəyə Yox, alıram da, mən alıram, mən beynimini yaxarım, sən ağzıma gəlir. Gəl, götür, gəlin bunu. Ağzıma gəlir, istəndir. Götür, ətəndir. O tərəfdən. Bunu qardaşım, Bu nədir, nədir? Bu işdə bu çarxa lazım olan şey. Bu çarxa... Bu nədir, burada qız şəkil var. Gəl, danışma. Bu çarxa sağlar, da işin ucaq. Mən özüm satıram, da qalın, mən özüm. Götür. Sən bunu oradan götürün, gəl. Yox, bu çarxın sınırı. İstəyirsən gəl, bunu da verim. Bu çarxın burasıdır, bağlı ilə bunu. Bura qəşək yəsək. Falacan, gəl götürək də, dur. Gəl, gəl. Sən deyiləmə gör, axsaqqan alt gəldi, eşidim sənə. Gəl, gedək bir yerdə, gəl, gəl. Gedirəm də, mən bəs hala girəm. Nəyəsə, bir dənə şəmiyə də zəng edir. Görüşək, bir dənə şey yadım tutaq. Bir dənə şəmiyə də... Sən əksəsin. Nə olur? Də sən Lətifə danışın. Lətifə təhsil qarşıdır. Yox, mən söz deyirəm. Eşsən məni. Nə eşidirəm ki? Yox, eşsən yaxından eşidirəm. Nə də eşidirəm? Elos onu sor ki, biliyorum. Eşsən yoxsa bir də eşidilməsinə boş-boş da danışıram. Nə deyən görüm? Görsən necə gülməli Lətifədə alın. Şəmi müəllim, xala axı. Adamın pis istəyirək, görsən nə düşər Lətifədə. Axsaqqalım gələr geçəm, oranı da sən boynuna qoymuşum. Sən mənim. Bir yerə. Sən mənim. Sən mənim, sən mənim, sən mənim. Mən sözləmi, mən ağzım bunu dağımdan, telefonu dağımdan. Güz danışma, sən mənimin nətər ağzını bunu dağımdan. Sən mənimdir, sən mənimdir. Sən şəhəm səsi bas, o da şəhəm. Mən şəhəm. Atız qardaşsın. Yaxşı, yaxşı. Dedim, satılmadı, gəl, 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 sən quşlar zatma olur, bura quşlar, batırıbsa deyirlər də, çoğlanı mıdır, çoğlanı. Sən tüpayı almasa, tüpayı da alacaqsın. Doğru, hamı düz deyirsən, haradan sən mən tüpayım, kim deyibsən? Fəlakət deyib, sən git fəlakət. Ələ sana, mən hapsın, görürsən, nəyə pis etdiyin anamdır. Şə səxində gəbə və kartoşkalarından qalmadı, gəl, görürüm, gəl, gəl. Bu da Zaqatalada Axsaqqalın evi. Düşmüşlər.
Düz yüzlerde, burada düzdü. Ah! Yine burada düzdü. Ben aksakalım, aksakalım şu üstün adam. Nasıl başımızın? Aksakalım. Kahvetlere bakın. Burada düzdü. Benim maşinliğimi açtı. Biri. Aksakalın ne azna maşenikliğinin ne azna so düz 39 milyar. Çekin burada dostları yığışır. Bir tane mahnı koy. Aksakalın dostları oynasın. Ha koy.
Deməli, indi məclisimizi açıq elan edirəm. Saxla onu, saxla onu, saxla. Hə. Thank you.